Bir dakika. Ne böyle şey inanmıyorum. Bakın, açacağım indi bakın. Size iştahçı lazımdı. İştahçı ben. Oo. Gördün. Sen... Ben yuxudayım, başa düşmedim. Bir tane vur bura görüm. Bir tane de. O ses benden çıkıyor öyle. Ben yuxudayım. Yaxşı, birinci iştirakçını tapdıq. Yaxşı, buna inandım. Bəs yaxşı, ikinci. Hə, var? O da mənim gözümüzdür. Sənə deyirəm ki, bu bayram məndən dilənə dilərsən. Bax indi, bax. Gördünüz mü fırtınamı? Ay zaman, nəzə xəbər var? Beləliklə bizim aşbazlarımız, yemək bişirənimiz, yarışmacılarımız başlasın. Bəli. Nədir? Bura gəlin. Nə olub? Siz işinizdə olun. Bu nə sözdə adam olsun? Başlayınız yavaş-yavaş. Sabır müəllim. İştirakçılarımız yanımızda, amma onlarla yaxından tanış olacaq. Bağışlayın, sizin adınız necədir? Rəhim. Rəhimli gəlin. Çox rəhimlisiniz. Və mən Rəhim qardaşa diqqətlə baxanda gözlərindən bilirsiniz kimə bənzətdim Ramil. Çox gözəl bir sənətkarımız var idi. Qırçı Məhəmməd, Fazil Salayevə. Bəli. Deyiblər özlə, siz dediniz ki, sizə dəfələrlə deyiblər. 100 dəfə. 100 dəfə qoy olsun 101. Və keçə indi Ramilin iştirakıdır. Bəli, gözəl. Başla. İkisi də əla idi, belə. Təbrik edirəm. İkisi də yaxşı idi, bir balaca Samirin pişirdiyə bir duzu çox. Nəyə çox duzu? Duzu. Laf suyu. Yox, bir dəqiqə. Plovda, yoxsa qarasında? Yox, qarasında. Duzu çox idi. Keş görün bu tərəfə. Buyur, Nəsib. Mən də Elşənin fikrinə qatılıram. Hər ikisi də yaxşıdır, amma fərqlilikdə daha... Duz çox oldu. Yox, yox, duz məsələsindən ayrı. Bu, bundan daha çox. Bu xoşunuza gəldi. Keçin, mən dəstəmdənsiz axı keçin. Yox, bir də məhzəm, onlar mən soruşum. Onlar mən soruşum. Da, neyini, iki bir... Mən dedirəm. De. Ay, Cahar, yax qarın. Cahar geç. Cahar keç qarın. Sən məhzəm, mənə bağışlayın. Dəqiqləşdi daha, yaddaşdan bağlı problem var. Bu hansı yaxşıdır, bunu deyəmirəm. İnanırsa soruşmasaydım da onu deyəcəkdim, amma daha soruşursam. O da ben istəyirəm bayaqda. Əslində, mən belə deyim də, qəliyələrin ikisi də eyni gəldi mənə. Eləmi, qardaş. Amma düğülərdə, açığı. İyidir bu. Bu bir damcı mənə daha yağlı gəldi. Yağlı yeyirsən ya belə? Baş görməsi, hansınla yeyirsən yaxşı? Belə yeyirəm. Belə yeyirəm. Deməli, bu daha çox xoşuma gəldi. Oğlum, xidməti deyirəm. Hə, seçimini et. Oyandı, əynədi, bəynədi. Bəynədi, köşk odasını olaram. Ay, atom. Beləliklə, Mətanət və onun dəstəsi. Başda Rəhim bəy olmaqla biz sizə qalib gəldik. Mən çox xəşirəm, o uşaqlar alqışlasın. Qaraxanımın gözəl qalqlar alqışlasın. Mətanəti təbrik edirik. Həqiqətən də çox Rəhim qardaş əziyyət çəkib, çox tatlı yemək pişirib, hazırlayıb bizim üçün. Biz də sizə təqdim elədik, əziz dostlar. Özünün bir ustadı var. Bəli, Gülnarə Xəlilovadandır. Çox sağ olsun Gülnarə xanım. Bəli, təşəkkür edirəm. Və neynirik? Mən də təşəkkür bildirmək istəyirəm. Kimə? Saç düzümə görə. Elə isə... Mən deyim ki, musiqimiz gəlsin, yallımız gəlsin və burada balaca dostlarımızla bir qəşək yallı gedək. Eləmi? Bəli, gedək. Niyə də yox? Mətanə! Nə çağırın var? Nədir? Qoy Mətanə! Bu dörd, dur görək də. Xəbir quru deyə burda. Deyim
üçün söyləyəcəyi meyxana değişmem. Dedim axı sənətkarlardır. Bu sənətkarların sənəti də elə qızıldır, varidatdır. Müşvik. Getdik müşvik. Aycan. Salam deyirlər bizim axsaqqala. Gəlib o da baxmaq üçün tonqala. Yavaş yavaş qırda qırda bala bala. Təbrik edək milləti bayram günü. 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 Ha, bura gəlib şoka düşmüşəm mən biraz. Ağa mənə dəstə yol gindən sən biraz. Narahat olub yenə elşən biraz. Gözü gezir mətanəti bayram günü. Gözü gezir mətanəti bayram günü. Təbrik edək milləti bayram günü. Hamı mövzu barədə söhbət etsin. Aycan. Nəsib də qoşulub sizə niyyət etsin. Allah hər birin ona qismət etsin. Kimin nədir niyyəti bayram günü? Kimin nədir niyyəti bayram günü? Təbrik edək milləti bayram günü. A, bahar qızı baharın özündən gözəl. Aycan. Hələm yanında var çosayla keçəl. Gələn nəsillər də edərlər əməl. Yaşadarıq bu adəti bayram günü. Aycan. Yaşadarıq bu adəti bayram günü. Təbrik edək milləti bayram günü. Təbrik edək milləti bayram günü. Təbrik edək milləti bayram günü. Ha, inanmıyın mən sizi pis deyəcəkəm. Yemək olmasa amma inciyəcəkəm. Şah pulovdan özüm gedib yiyəcəkəm. Başqa olar ləzzəti bayram günü. Başqa olar ləzzəti bayram günü. Təbrik edək milləti bayram günü. Təbrik edək milləti bayram günü. Hey, hələm burada bir neçə sakin olacaq. Şah pulovdan ki kim yesə zəngin olacaq. Ay mətanət, yuxuların da çin olacaq. Sözümə verin qüvvəti bayram günü. Sözümə verin qüvvəti bayram günü. Təbrik edək milləti bayram günü. Təbrik edək milləti bayram günü. Bütün küsənlər də barışsın. Pozmayaq ünsiyyəti bayram günü. Pozmayaq ünsiyyəti bayram günü. Salamlayaq milləti bayram günü. Ay, rəhim qardaş, nə olub? Meyxana gedən yerdə məni niyə çağırdınız? Nəyə çağırdınız ki, hə? Bu yağları yemək hazırlandı. Valla, bu yeməyi mən hazırlamamışam. Bunları hamısını Samir hazırlayıb. Ba, bu yeməyi... Bilmirsən, hə? Nəyə orada doğruyurdun? Kömək eləyirdin. Deməli, heç nə bişirmədin, sən Samir bişirdin. Bu da rəhim qardaşla mənim kimizin sirri olsun. Gəl.